Qarabağda silahlar susmur. Əliyevin Putindən tələbi nə olacaq? Zəhmət olmasa videonu bəyənib fikirlərinizi yazın. Qarabağdakı separatçı terrorçular təxribatları genişləndirir. Xocalı və Xocavənd istiqamətində yenidən atəş açılıb. Baş verənlər bölgənin silahsızlaşdırılması və 10 noyabr razılaşmasının 4-cü bəndinin erməni qoşunların çıxarılması icrasını aktuallaşdırır. Əliyevlə Putinin Moskvada gözlənilən görüşündə Bakının müzakirə edəcəyi prioritet məsələlərdən biri bu olacaq. Azərbaycan razılaşmaların icrasını sürətləndirmək üçün mövcud şərtləri dəyərləndirə bilər. Birincisi, Şuşa bəyannaməsinin təsdiq edilməsi Bakının əlini gücləndirir. İkincisi, Ukrayna cəbhəsində ABŞ-Rusiya qarşı durması Moskvanın Cənubi Qafqazda əldə olunmuş razılaşmaların icrasına xüsusi diqqət ayırmasını şərtləndirir. Üçüncüsü, geosiyasi qarşı durmada Bakı və Ankara güc balansına təsir edə biləcək faktorlarda və Ruslar neytral mövqeyini belə qiymətləndirə bilər. Erməni terrorçuların təxribatlarının genişləndirməsi onların tərk silah edilməsi tələbində Bakının haqlılığını artırır.